Nazirlər Kabinetinin bugün pandemiya istinad edib insan hüquqlarını məhdudlaşdıran qərarlar qəbul etmək səlahiyyəti yoxdur. Bu Nazirlər Kabinetinin səlahiyyətinə aid deyil. Bu məsələ ikili, iki hüquq qurumunun səlahiyyətinə aiddir. Prezidentin Milli Məclisi, yəni Prezident fərmanla məhdudlaşdırılan elan ilə Milli Məclis onu təsdiq etməklə əslində ona bir qanuna qüvvə verir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Qonağım isə keçmiş deputat Aydınlar Partiyasının sədri Qulam Hüseyin Əlibəylidir. Qulam Hüseyin bəylə pandemiyadan doğan ölkədə insan hüquq və azadlıqlarının pozulmasını ölkə əhalisini narahat edən məqamları bölüşəcəyik. Qulam Hüseyin bəy, xoş gördük sizi. Çox sağ olun. Qulam Hüseyin bəy, bildiyim qədər iqtisadçı hüquqşünassınız və konstitusiya hüququnu yaxşı bilirsiniz. Pandemiya yayılandan bəri siz də bilirsiniz ki, hökumət vaksin vurdurmağa məcbur olmadan dedi. Ancaq bu günlərdə gedən proses isə onu göstərir ki, artıq hər şey məcburidir. Qaydalar çox kəskin sərtləşdirilib. Sentyabrın 1-dən qapalı məkanlara, kafe, restoranlara, mollara COVID pasportu olmadan giriş qadağandır. Bütün bu məhdudiyyətlər insanların, vətəndaşların konstitusiyon hüquqlarının pozulması hesab edirsinizmi? Təbii ki. Bütün bunlar hamısı insan hüquqlarının pozulması, digər tərəfdən isə konstitusiyanın özünün pozulması deməkdir. Birinci növbədə qeyd eləmək lazımdır ki, insan hüquqlarının məhdudlaşdırılması iki formada həyata keçirilə bilər. Bir qanunla, konstitusiyanın özündə bir çox maddələrdə göstərilir ki, tutaq ki, bu hüququn həyata keçirilməsi qaydası qanunla müəyyən olunur. Və yaxud da qanunla bu hüququn reallaşması qaydası müəyyən olunur və s. bu cür ifadələr çoxdur. Bu artıq qanuni məhdudlaşdırmadır və həmin məhdudlaşdırmanın çərçivələri də ayrıca Konstitusiya qanunu ilə müəyyən olunur. 2001-ci ildə ayrıca Konstitusiya qanunu qəbul olunur və həmin qanunla insan hüquqlarının məhdudlaşdırılması qaydası müəyyən olunur. Bir də var insan hüquqlarının məhdudlaşdırılmasının inzibati qaydada həyata keçirilməsi. Bu bütün hallarda ola bilməz. Bu, fövqəladə vəziyyət dövründə, hərbi vəziyyət dövründə və bir də səfərbərliklə bağlı olan dövrlərdə buna yol verilir. Yəni, bu hal o haldır ki, cəmiyyətdə normal fəaliyyət, kənara çıxmalar baş verir. Həmin o normal fəaliyyəti bərpa eləmək üçün müəyyən sərt tədbirlər sistemi görməyə ehtiyac qalır. Məsələn, tutaq ki, əgər sanitariya gigiyena vəziyyəti pisləşirsə, konkret olaraq, məsələn, tutaq ki, epidemiya genişlənirsə, onda karantin rejiminin anlayışı bizdə çox az hallarda tətbiq olunur. Amma onda fövqəladə vəziyyət elan eləmək lazımdır. Çünki konstitusiyanın özündə birbaşa göstərilir ki, bu hallarda, yəni epidemiyalar zamanı və digər hallarda fövqəladə vəziyyət elan olunmalıdır. Fövqəladə vəziyyət prezidentin fərmanı ilə elan olunur və Milli Məclis tərəfindən təsdiq olunur. Və həmin o, prezidentin fərmanında da hansı hüquqlar məhdudlaşdırılır, hansı həddə qədər məhdudlaşdırılır, göstərilməlidir. Amma bizdə necə baş verir? Birdən-birə günlərin bir günündə bir operativ qərargah adında inkognito mən deyirdim ki, əvvəlcə, çünki kimliyindən, kimlərdən ibarət idi, məlum deyildi. Bir 5-6 aydan sonra dedilər ki, kimlər tərkibində kimlər var. Bir qurum yarandı, qurum kim tərəfindən yaradıldı, hansı səlahiyyətlə yaradıldı, məlum olmadı. Və həmin qurum ilk, belə deyək ki, qadağaları müəyyən eləməyə başladı. Bir aydan sonra Nazirlər Kabineti ayıldı ki, yox, deyəsən, bu operativ qərargahın özünün statusu yoxdur. Ona görə qadağalar Nazirlər Kabinetinin qərarı ilə elan olunmağa başladı. Və bu zaman qüvvədən düşmüş bir qanunvericilik aktlarına, sanitar-epidemioloji salamatlıq haqqında qanun var, həmin qanunun bir maddəsi var, orada o dövrdə yazılıb, 90-cı illərin əvvəllərində həmin dövrün qanunvericilik texnikasına və idarə etmə sisteminə uyğundur. Və ondan sonra, təxminən bir aydan sonra Nazirlər Kabineti güya köhnə dövrdə qəbul etdiyi bir qərara istinad edir. Həmin qərar yoxdur, uzun bir qərardır, ona görə mən onlara adını da əzbər bilmirəm. Bir qərara istinad edir ki, güya fevralın 28-də 73, deyəsən, 1 nömrəli qərar var. Həmin qərarda heç yerdə yoxdur. Nə Nazirlər Kabinetinin internet saytında yerləşdirilir,
nə belə deyək ki, elektron hökumət portalında, e-gov as portalında yerləşdirilib, nə e-qanun as portalında yerləşdirilib. Yəni rəsmi çap olunmalı olan mənbələri elektron qaydada yerləşdirilib. Yəni tapmaq olmur qanunu. Üzr istəyirəm, əgər dediyiniz mənbələrdə qərar yoxdursa, bunu nəyə əsaslanıb o zaman onun barəsində söhbət gedir, onu icra etməyə çalışırlar? Hələ ki, o qərar bilmirəm. Bəlkə də yazı parası qoyublar, özləri üçün qoyublar, amma cəmiyyətdə rəsmən elan olunmayıb. Ola bilsin ki, bir çap var, Azərbaycan Qanunvericilik Toplusu deyilən bir çap var, ola bilsin orada çap edirlər. Bəzən bizdə belə şeylər olur. Amma elektron, mütləq o elektron hökumət portalında yerləşdirilməlidir. Mütləq Nazirlər Kabinetinin portalında yerləşdirilməlidir. Və o qərar özü də, o qərarda hansı şərtlər göstərilib məlum deyil. Nazirlər Kabinetinin bugün pandemiya istinad edib, İnsan hüquqlarını məhdudlaşdıran qərarlar qəbul etmək səlahiyyəti yoxdur. Bu Nazirlər Kabinetinin səlahiyyətinə aid deyil. Bu məsələ ikili, iki hüquq qurumunun səlahiyyətinə aiddir. Prezidentin Milli Məclisi, yəni prezident fərmanla məhdudlaşdırılan elan ilə Milli Məclis onu təsdiq etməklə əslində ona bir qanuna qüvvə verir. Qalan bütün məsələlər həmin o məhdudiyyətlər var, maska qadağası, digər məsələlər, getib gəlmək qadağası, icazə sürə çıxmamaq məsələlər də təxminən bu cür insan hüquqlarının məhdudlaşdırılmasıdır. Digər tərəfdən sizin dediyiniz konkret sualla bağlı olaraq bir məsələni deyim. Bəli, vaksinasiya, yəni vaksinləşmə məcburi deyil. Səhv eləmirəmsə, vaksinləşmənin həyata keçirilməsi ilə bağlı Səhiyyə Nazirliyinin, yoxsa təbibin bir sərəncamı var. Əmri var. Başqa onun hüquqi əsası yoxdur. Nazirlər Kabineti qərar qəbul eləməyib, Prezident sərəncam verməyib, Milli Məclis qanun qəbul eləməyib. Deməli, o vaksinasiya prosesi könüllüdür, könüllü göstərilir. Kim istəyirsə də və könüllü olan bir məsələyə görə şəxsin hüquqlarını məhdudlaşdırmaq olmaz. Yəni, o könüllüdürsə, mən bunu etməyə bilərəm. Amma bunu etmirəmsə, mənim hüququm məhdudlaşır. Tutaq ki, siz dediyiniz kimi, məsələn, kafelərə getmək olmaz, restorana getmək olmaz, nə bilim, iri ticarət mərkəzlərinə getmək olmaz, təhsil müəssisələrində, hamısında müəllimlər, tələbələr vaksinasiya olunmalıdır ki, prosesə geçsin. Olunmasalar işdən kənarlaşdırılmalıdır, prosesdən tətil prosesindən kənarlaşdırılmalıdır. Bəli, bunlar artıq mənasız qadağalardır. İnsan hüquqlarının pozulmasıdır. Mən başa düşürəm. Bu yolla, inzibati yolla, belə deyək ki, genişlənmənin, pandemiyanın genişlənməsinin qarşısını almaq istəyirlər. Və bunu da başa düşürəm ki, bəli, bugün vaksinasiya olunmamış hər bir şəxs ətrafdakılar üçün müəyyən təhlükə mənbəyidir. Amma bu təhlükə mənbəyini aradan qaldırmaq üçün elə qadağa qoymaq, sən bu hüququ həyata keçirə bilməzsin demək düzdür. Onun üçün, dediyim kimi, proseslər müəyyən olunmalı idi, müəyyən ardıcıllıqla. Prezident tutaq fərman verilməli idi ki, bəli, vaksinasiya prosesi məcbur idi o karantin rejimi dövründə. Və Milli Məclisdə onu təsdiq edəndən sonra bu olurdu hüquqi əsas. Bəs bu sizin dediyiniz hüquqi əsası niyə yaratmaq istəmirlər ki, deyirsiniz ki, Nazirlər Kabinetinin qərar vermə səlahiyyəti yoxdur. O zaman bu hüquqi əsası yaratsınlar, ondan sonra bu addımlar atsınlar. Azərbaycanda çox belə məsələlər olur. Prosesi başlayıblar, başlayandan sonra hüquqi əsas axtarırlar, görürlər səhvdir. İndi o səhvi də elə tutub gedirlər ki, yox, biz elə biz eləmişik. Bu, Azərbaycanda idarə etmə təfəkküründə olan bir belə deyək ki, yanlışlıqdır. İdarə etmə təfəkküründə müəyyən yanlışlıqlar var ki, onlardan biri bundan ibarət ki, biz hamıdan ağıllıyıq, biz bunu eləmişiksə, deməli bu qanunidir. Və geri qayıdıb onu, belə deyək ki, bərpa eləmək, yenidən qanunu əsas axtarmaq əvəzinə elə davam eləməklə gedirlər. Qolam Hüseyin bəy, yer gəlmişkən deyim ki, bu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ümumiyyətlə absurd bir qərar verib ki, COVID pasportu olmayan insanlar onlayn müraciət edə bilməzlər. Yəni, heç dəxli olmayan bir şeydir. Onlayn müraciətlə təmas yoxdur. Bu zaman xəstəlik keçmir. Bu qadara nə ilə qədər? Bu qədər də yəni, bir gülünc bir qərar olar mı? O qadağanı, o gülünc qadağanı qoyanlardan bunu soruşmaq lazımdır ki, nə ilə əsaslandırırlar? Yaxşı, başa düşdüm. Üzbəyüz görüş, əslində o da qadağa olmamalıdır. Çünki vətəndaşların qəbulu həyata keçirilməlidir. Və həyata keçiriləndə qəbul prosesində o kiminsə, belə deyək ki, vaksin olub-olubmamasının əhəmiyyəti yoxdur.
Amma onlayn belə deyək müraciətlər var ki, onlayn müraciətlər haqqında prezidentin ayrıca fərmanı var. Həmin fərmanda onlayn belə deyək qəbulların keçirilməsi, müraciətlərin keçirilməsi müəyyən olunub. Biz bu pandemiyadan əvvəlki dövrlərdə müəyyən olunub. Çox müsbət mən addım kimi mənalı qiymətləndirirəm. Bax, buna əsasən həmin prezident fərmanına əsasən Nazirlər Kabineti və yaxud da həmin adı çəkdiyiniz nazirlik belə bir gülünc qərar qəbul eləməlidir ordu. Belə bir məsxəriyyət qoyulası qərar qəbul eləməlidir ordu. Yaxşı, mən telefonla zəng vururam. Gəlir deyədim ki, pasportumu da göndərəcəm telefonla və yaxud da faksla pasportumu göndərəcəm, nə bilim, internetdən COVID pasportumu göndərəcəm ki, həmən müraciət eləmək uyğun var. Bu gec-tez, məsələn, tutaq ki, bu hüquq pozuntusunu törədən şəxslər, insan hüquqlarını məhdudlaşdıran şəxslər cəzalanmalıdır. Və gec-tez məsələn cəzalanacaqlar. O cümlədən o sizin dediyiniz sərəncamı qəbul edən qurum. Komisyon bəy, onu da deyim ki, bu məsələ ilə əlaqədə deməli, mollara, qapalı məkanlara yaxud kafe və restoranlara daxil olan şəxslər cərimələnməyəcək, obyekt sahibləri cərimələnəcək. Bu özü də qanun pozuntusu deyilmi? Siz elə gəlmirmi ki, hökumət cərimə vasitəsini seçməklə bir büdcəni doldurmaq yolu seçib bu neft gəlirlərindən asılılığı azaltmaq üçün? Təxminən elə güman eləmək olar. Azərbaycanda ümumiyyətlə cərimə, inzibati cərimələrin tətbiqi belə deyək, nəzər yetirsək, görərik ki, cərimələrin əsassız şəkildə çoxaldılması prosesi gedir. Təkcə bu sahədə deyil, məsələn. Yol hərəkəti ilə bağlı olan sahələrdə, digər bağlı olan sahələrdə daha çox o belə deyək ki, cərimələrin artırılması, özdə əsassız şəkildə artırılması müşahidə olunur. Əslində, belə bir anlayış var, bizim konstitusiyaya daxil edə bilər ki, ümumiyyətlə, hüquq normaları haqq və ədalətə əsaslanmalıdır. Bu cümlədən inzibati məsuliyyətin prinsiplərindən biri ədalətlilik prinsipidir. Yəni, cərimələr, qoyulan cərimələr, təqdir bundan digər tənbihlər, İnsanların belə deyək ki, davranışlarına uyğun olmalıdır. Həm maddi vəziyyətlərinə uyğun olmalıdır. Əgər bugün haradasa minimum əmək haqqı anlayışı yoxdur indi, belə deyək, orta əmək haqqı anlayışından istifadə olunur. Amma minimum əmək haqqı da var. 300 manat təxminən civarında, ondan aşağı civarda əmək haqqı alan insanlar var. Çoxdurlar. Çox kifayət qədərdir. Bəli, deməli, bunu nəzərə almaq lazımdır ki, əhalinin böyük əksəriyyəti nə qədər əmək haqqı alır. Təbii ki, məsələn, tutaq ki, xeyli əmək haqqı alan adamlar da var. Hətta keçən il, deyəsən, o bir palata var idi. Rüfət Muradlı, deyəsən. Hesablama palatası. Hesablama palatası, yox, hesablama palatası deyil. Rüfət Aslanlığının rəhbərliyidir. Maliyyə monitoringi həyata keçirən palata vardır. Maliyyə bazarlarına nəzarət palatası. Bir məlumat gördü ki, 60 min özünə əmək haqqı yazıb. Ayda 60 min əmək haqqı alır. Bu cür belə deyək, çoxluğu əsas götürüb cərimələrin miqdarını artırmaq lazım deyil. Əslində, əhalinin daha çox hissəsi, hansı divarda əmək haqqı alırsa, həmin əmək haqqının ən azı bir üçdə bir hissinə qədər cərimələri müəyyən eləmək lazımdır. Çünki bu insanın yaşamalıdır. Bizdə əks yol tutulur, cərimələrin miqdarını artırırıq. O cümlədən bu koronaviruslə bağlı sanitar epidemioloji salamatlıq haqqında qanunvericiliyin tələblərinin pozulması, sanitar epidemioloji vəziyyətinin əməl olunmaması, şərtlər əməl olunmaması ilə bağlı cərimələr həddindən artıq yüksək müəyyən olunur. Hesab edirəm ki, bunlar da düzgün olmayan addımlardır. Bəli, hökumət bununla o büdcənin fiskal bölgədir ki, doldurmaq istəyir əslində. Və görürsünüz ki, cərimələr də qayda qoyulub ki, müəyyən müddət ödəyəndə bir qədər azaldılır. Sonra əlavə üstünə dəbbə pulu, faiz və sigəsi xeyli məsələlər görür, cərimələrin miqdarı getdikcə artmış olur. Hesab edirəm ki, bu da Azərbaycan hakimiyyətinin idarə etmə sistemində baş verən bir deyək, yanlışlıqlardan biridir. Yanlış bir yol tutulub. Artıq insanlarda cərimə büdcəsi kimi bir fikir formalaşıb ki, bizim büdcə cərimə büdcəsidir. Təxminən belə deyək ki, insanlarda o formalaşmış fikrin müəyyən əsası var.
dediyimiz kimi cərimələr həddindən artıq çoxaldılıb. İndi düzdür, mən rəsmi qaydada büdcəyə daxil olmağım, nə qədər vəsait daxil olub, bu qaydada məlumatım yoxdur, dəqiqləşdirmək olar. Amma hər halda düzdür, büdcəmiz başqa mənbələr hesabına da olur. Amma cərimələr də həmin büdcələrdən müəyyən yer tutur və əhalidə istər-istəməz, o belə deyək ki, dövlətin ədalətliliyinə inamı sarsılır. Qulam Hüseyin bəy, bildiyimiz kimi Bakı şəhərində ictimai nəqliyyatın vəziyyəti hər kəsə bəllidir. Elə mən bu gün də səhər tezdən metrodan istifadə edərkən metroda insanların hətta nəfəsi bir-birinə yaxın məsafədə olur. Yəni bu məsafə ictimai nəqliyyatda gözlənilmir. Yaxud da avtobuslarda da gözlənilmir, eyni ilə metro kimi. Bu halda ictimai nəqliyyatda məsafəni təmin edə bilməyən hökumət qapalı məkanlarda COVID-19 pasportu tələb etməklə pandemiyanın qarşısını ala biləcəkmi sizcə? Mən hesab eləmirəm ki, inzibati yollarla həmin dediyiniz o COVID pasportunu tələb eləməklə pandemiyaya biz qalib gələ bilək. Bu inzibati yollar bəli, müəyyən dövrdə, müəyyən şəraitdə özünü doğrulda bilir. Amma təkcə inzibati yollarla, bu cür məhdudlaşdırmalar müəyyən eləməklə, bu cür qadağalar qoymaqla bu prosesə qalib gəlmək olmaz. Görünür, başqa belə deyək ki, digər tədbirlər ya fikirləşib tapa bilirlər, yaxud da məsələn xəbərdarlı xarakterli tədbirlər olmalı idi ki, digər tibbi xarakterli tədbirlər olmalıdır, maarifləndirici xarakterli tədbirlər olmalıdır. Bəsən, fikirləşmək olar da, mən də onların hamısının mütəxəssis olmadığım üçün hamısını gündəcbər bir şəkildə deyə bilmərəm. Amma hər halda yeganə gördüyüm odur ki, hökumətimiz, sizin hakimiyyətimiz ancaq bir şeydən yapışır ki, qadağalardan, inzibati məhdudiyyətlərdən, müəyyən hüquqların, müəyyən məhdudlaşdırmalardan, hüquqların pozulmasından və bu özünü doğrultmuş, doğrultmuş hesabı. Siz dediyiniz kimi, məsələn, ta ki, bütün həftə boyu, belə deyək, 5 gün ərzində ictimai nəqliyyat işləyir, özdə sıx şəkildə işləyir. Amma həftə sonu ki, insanlar artıq, belə deyək ki, müəyyən işlərini görməyə getmək üçün istəyəndə ictimai nəqliyyat işləmir. Əvvəzində o, belə deyək ki, əlavə avtobuslar var, taksi, belə deyək, marşrutları müəyyən olunur ki, düzdür, ona şəxsi adamlar eləyirlər. Məsələn, tutaq ki, bir taksiyə 4 nəfər sıx-sıx həmin qaydada ictimai nəqliyyatdan daha sıx o şəkildə oturub gedir. Əslində, bu daha təhlükəlidir. Nəinki, avtobusda tutaq ki, heç olmasa yerin bəzili və avtobuslar görmüşlərdə bir yeri saxlayırlar ki, yox, burada oturmaq olmaz, indi cəmaat çox oturur, düzdür, o gündə oturmaq olmaz. Yəni, müəyyən formal, belə deyək ki, şərtlər qoyulub. Amma bu cür məsələn tutaq ki, qanunsuz belə deyək ki, sərnişin daşınmadır, mən özüm də istifadə edirəm, məcbur oluram ondan istifadə edəməyə. O cür belə formal şərtlər qoyulmadığı üçün çox artıma səbəb olan hallardan biri də bundan ibarət ola bilər. Mən hesab edirəm ki, bütövlükdə qoyulan qadağalar, o cümlənin ictimai nəqliyyatla bağlı müəyyən olunmuş şərtlər özünü doğrultmur. Ona görə hökumət daha başqa bir variantları yaratmalıdır. İctimai nəqliyyatın sayını artırmaq olar artıq. Əlavə avtobuslar cəlb eləmək olar, metroda əlavə qatarlar cəlb eləmək olar, diqqəti şeyləmək olar ki, dəqiqləşdirmək olar qrafiki. Metroya girişlərlə bağlı, məsələn, müşahidə, nəzarət məntəqəsi qoymaq olar ki, tutaq ki, 100 nəfər metroya girdisə, 2 dəqiqədən sonra digər 100 nəfər girsinlər. Keçə olmasa, oradan geçsinlər ki, metro basabası olmasın. Yəni, bu cür şərtlər eləmək olar. Yəni, əhaliyyədə bir çox hallarda bunu anlayışla qarşılaya bilər. Amma o dediyim kimi, haqsız məhdudiyyətlər, əsassız, ədalətsiz qadağalar anlayışla qarşılanmış. Bu məhdudiyyətlər, qadağalar həm də ümumilikdə, həm dünyada, həm ölkəmizdə insanların azadlıqlarının boğulmasına yönəlib. Konkret ölkəmizdən yox, ümumiyyətlə, burada hakimiyyətdə olan iqtidarların bir marağı varmı ki, insanlar daimə bu məhdudiyyət çərçivəsində qalsın, azadlıqları boğulsun, tutaq ki, şənbə bazar günləri hansısa bir ictimai bir yerə yığışa bilməsinlər. Güman eləmək olar ona. Düzünü desəm, məsələn, tutaq ki, mən bir mənalı deyə bilmərəm ki, məhz buna görə. Mən hesab edirəm ki, daha çox
yayılmanın qarşısını almaq üçün, virusun yayılmasının qarşısını almaq üçün başqa əlac bilmədiklərindən. 5 gündə də həmin biz İsmail Nəbiyyətdə eyni vəziyyəti yaşayırıq axı. 5 gün başqa əlac bilmədiklərindən bir də təcrübədə olmuşdu. Türkiyədə o təcrübədən istifadə eləmişdi müəyyən dövrlərdə. Bu zinklər də istifadə elədilər. Bəlkə də ilkin dövrdə ola bilsin ki, müəyyən qədər əhəmiyyətli idi. Məsələn, mən deyirəm, Türkiyədə də bildiyimə görə Türkiyə bu təcrübədən birinci ilk yararlanandan biri olub. Amma indi onu dərk eləmək olmur, başa düşmək olmur. İndi o heç bir əhəmiyyət daşımır. Heç bir əhəmiyyət daşımır. Amma dediyim kimi fikirləşirlər ki, bu qadağansı. Amma sətiraltı mənada, şuuraltı mənada sizin dediklərinizi inkar eləmək olmaz, istisna eləmək olmaz. Ola bilsin, bəli, hakimiyyət özü bütövlükdə və yaxud da hakimiyyətin ayrı-ayrı, belə deyək ki, qanadlarımı deyək, qollarımı deyək, hissələrimi deyək, yəni təsir qrupları maraqlıdırlar ki, insanlar öz-özünə qapansınlar və belə bir şəkildə. Bir yerə toplaşmaq imkanına malik olmasınlar, söhbət eləmək imkanına malik olmasınlar, yəni bunu istisna eləmirəm. Belə bir hal ola bilər. Qolum Hüseyin bəy, bax, bayaq da qeyd elədim, vətəndaşlardan hökumət məsuliyyət tələb edir. Vətəndaşların üzərinə vəzifələr qoyur ki, bu qaydalara əməl etməlisiniz. Amma hökumət özü bizim təhlükəsizliyimizi qoruya bilmir ictimai nəqliyyatda. Konkret məsələ, bu ictimai nəqliyyata cavabdeh qurum var. Bakı Nəqliyyat Agentliyi. Bakı Nəqliyyat Agentliyi, bax, sizcə özünün üzərinə düşən vəzifəsini yerinə yetirə bilirmi? Ümumiyyətlə, bu pandemiya dövründə bir çox dövlət idarələri, dövlət qurumları öz üzərinə düşən vəzifəni yerinə yetirə bilmir. O cümlədən elə adını çəkdiyiz Bakı Nəqliyyat Agentliyi. Yəni, əslində nəqliyyatda xidmət ilə təşkil olunmalı idi ki, basabaslıq yaranmasın. Bunun üçün belə avtobusların sayını artırmaq olar. Amma bizimkilər nə eləyirlər? Elə hara gəldi bir dənə nişan qoyurlar, sonra o sizlə də bir dənə kamera qoyurlar, çəkirlər ki, orada, dünən burada nişan yox idi, bugün burada nişan var və s. Harada bir qadağa lazımsa, qadağa, lazımsızsa həmin yerə qadağa qoyurlar. Yəni hesab edirəm ki, həm Nəqliyyat Agentliyi öz funksiyasını lazımı qədər yerinə yetirə bilməli. Və həmin o cümlədən də elə dediyim digər qurumlar, elə təbib özü, təbib yaranmışdı və səhiyyədə islahatlar aparmaq üçün. Və bu pandemiyaya başlayanda da ağırlıq düşdü təbibin üzərinə. Təbib hansı funksiyanı necə yerinə yetirə bildi? Amma axırda gəldik yenə də həmin inzibati qadağaları. Yəni bu pandemiya dövründə yeni olan qurumlar və yaxud da köhnə qurumların özlərinin bir çoxu özünü doğrultmadı. Elə təbibdən söz düşmüşkən insanlar bu xəstəlikdən dolayı xəstəxanalara, poliklinikalara müraciət edir. Ancaq bilirik ki, hər kəs o maddi imkanı yoxdur öz müalicəsini tam şəkildə idarə etsin. Amma bildiyimiz kimi icbari tibbi sığorta tətbiq olunub aprel ayının 1-dən Respublika üzrə. Bu icbari tibbi sığorta ümumiyyətlə yerinə yetirilmir. Və sizin bu barədə fikriniz nədir? Bu icbari tibbi sığortayı biz əgər kestiksə də buna bir icra edə bilməyəcəkdirsə bunu kesməyin mənası nə idi? Mənası odur ki, indi artıq dövlət idarələrində çalışanlardan və bir çox belə deyək vətəndaşlardan icbari tibbi sığorta haqqı almış. Bilmiyorum, azdır deyəsən, ayda 30 manat, 40 manat veya bir yadımda diyor. Maaşa görədir, hələ ki 1%-dir, pandemiya bitəndən sonra 2%-dir. Bax, alınmış. Bu toplanan hara gedir, necə istifadə olunur, o barədə dəyər məlumatlar yox. Yəni, insan bilirəm ki, icbari tibbi sığortaya biz hazırlıqsız keçdik. Uzun müddət əslində, belə deyək ki, hazırlıq görə gördülər. Nə var? Sadə formaları var da, bunun başqa ölkələrin tətbiq elədiyi sadə forma var. Vətəndaş haradasa sığorta haqqı ödəyirsə, fərqi yoxdur, bir gün ödəyir, 10 il ödəyir, 20 il ödəyir. Bu, xəstələnəndə və digər hallar baş verəndə onun müalicəsini dövlət həminə sığorta haqqı hesabına həyata keçirilməli. Dövlətdə və yaxud da özəl müəssisələrdə həyata keçirilməli. Biz də bunu quraşdıra bilmirlər. Biz də hələ də yenə də deyək ki, sığortalı adamlar harasa müraciət edirsə, nəsə ödəməlidirlər. Niyə? Deməli, həmin o təbibin həyata keçirdiyi icbari tibbi sığorta bundan ibarətdir də.
Onun əsas funksiyası məsəl icbari tibbi sığortanın tətbiq olunması idi və idarə etmə sistemində müəyyən özəlləşdirmə işlərinin aparılması idi. Yəni ki, yaxın zamanlarda özəlləşdirilə bilər dövlət müəssisələri, dövlət xəstəxanalarında və digər tibbi müəssisələri özəlləşdirəcəklər. İndi özlərinki arasında bölüşəcəklər böyük ehtimalla. Qulam Hüseyin bəy, bir mövzudan kənar məsələyə də diqqətinizi çəkmək istəyirəm. Bu günlərdə tanınmış vəkil Elçin Sadıqov Facebook səhifəsində o hansı şəxsin ki müdafiəçisidir, vəkilidir və həmin şəxsə müdafiə etdiyi üçün həbs olunan general Rövşən Ələkbərov onun oğlu bunun üzərinə məhkəmədən çıxanda hücuma keçirdi. O isə bununla bağlı prezidentə, baş prokurora, müvafiq qurumlara müraciət edibdi. Bax, bu ölkədə bir vəkilə hücum olunursa, bu şəraitdə vəkil nə etməlidir? Mən Elçin bəyi tanıyıram, kifayət qədər bizim tanınmış, belə deyək ki, qətiyyətli vəkillərimizdən biridir. Və təəssüf edirəm ki, onun üzərinə hücum qəsd olunur əslində. Düzdür, Azərbaycanda vəkillik hər tərəfli qaydada sıxışdırılır. Dövlət tərəfindən də bir çoxlu hallarda vəkillər kollegiyasının özü tərəfindən də vəkillik sıxışdırılır. Ümumi qayda bundan ibarətdir ki, ittiham edən tərəfinə, müdafiə edən tərəfin, yəni vəkilliyin hüquqi statusu formal cəhətdən bərabər olsa da faktiki bərabərlik yoxdur. Bir sıra hallarda ittiham edən tərəfin prosessual üstünlükləri var. Yəni, vəkillərin özlərinin müstəqil sübut toplaması, şahid ifadələri alma və digər məsələlər barədə hüquqları yoxdur. Və hansı vəkil ki, istintaq orqanını və yaxud da başqa qurumu daha çox belə deyək ki, narahat edir, vəsadətlər qaldırır, suallar verir, kütləvi informasiya vasitələrində çıxış edir, görürsünüz, həmin vəkillər haqqında təqdimat yazılır, onlar ya vəkillikdən kənarlaşdırılırlar və yaxud da vəkilliyi bundan məhrum olur. Yəni, bu dövlətin bu sahədə yetdiyi yaratma siyasətlərdən biridir. Dediyiniz konkret hala gəldikdə isə, Elçin bəyə yapılan hücum, təbii ki, bu o fiziki sui-qəsdi, hansısa bir formada, indi mən tam dəqiqlə oxumamışam, hansısa fiziki sui-qəsdi və əslində həmin o məhkəmə nəzarətçiləri, belə deyək ki, o məhkəməyə nəzarət edən polis, məhkəmənin yaxınlığında olan polis işçiləri və yaxud da dərhal həmin o hücumun qarşısını almalı idilər. Həmin şəxsi, belə deyək, təcrid eləməli idilər, saxlamalı idilər. Çünki artıq konkret cinayət əməlidir bu. Və həmin şəxs konkret cinayət əməlinə görə məsuliyyət daşımalıdır. Kimliyinlə asılı olmayaraq. Dediniz ki, bu sahədə baş verən bu yaratmazlıqlarla bağlıdır bu. Ölkədə təkcə bu sahədə mi yaratmazlıq var sizcə? Başqa sahələr çoxmu gözəldir? Yəni, o qədər mi biz ədalətli bir sistemdə yaşayırıq? Bəbiyyətdən danışdıqlarımız ədalətli sistem haqqında müəyyən bir nəsə işarə verirmi? Yəni, bilirəm ki, əksər sahələrdə belədir. Yəni, düzdür, müəyyən dəyişməyə meyillər var. Dəyişməyə cəhdlər var. Məsələn, tutaq ki, elə adını çəkir, səhv eləmirəmsə, 1-2 il bundan əvvəl məhkəmə hüquq islahatları haqqında əlavə tədbirlərlə bağlı bir prezidentin sərəncamı çıxdı. Baxanda çox gözəl, belə deyək ki, təşəbbüslər idi və həmin təşəbbüslərdən həyata keçirilməyə tapşırıldı Ədliyyə Nazirliyinə və yaxud da başqa qurumlara tapşırıldı ki, müəyyən sənədləri hazırlasınlar ki, o təşəbbüslər reallaşsın. Onların çox reallaşmadı. Amma bu demək deyir ki, o kimsə onu istəmədi. Yaxud da dövlət başçısı onu istəmədi. Yox. Bizim bürokratiya deyilən bir anlayış var, inzibati bürokratiya. Bu əslində bir çox hallarda indi onu 4-cü, 5-ci kütləvi informasiya vasitələrindən sonra 5-ci hakimiyyət adlandırırlar. Əslində icra hakimiyyəti həmin o bürokratiyanın əlində ilişib qalır. Və onu sındırmaq üçün müəyyən qətiyyət lazımdır. Müəyyən cəhdlər olsa da hesab edirəm ki, hələ ki, bütövlükdə o köhnə bürokratik aparatı sındırıb yeni idarə etmə sistemi qurmaq qətiyyət hələ ki bizim hakimiyyətdə yoxdur, görmürəm. Çox sağ olun, Qulam Hüseyin bəy, təşəkkür edirəm. Sağ olun.